Ben baş məşqçi olsaydım, gələcək sezon Qarabağı Çempionlar Liqasına necə hazırlayardım və ASBFL-də hansı qubokları qazanardım? İlkin olaraq Azərbaycanlılardan 16 və 15 yaş qrupları üçün scout göndəririk. Növbəti olaraq Sergio Ramos'u 8 milyona komandamıza gətiririk. Almanya'ya gönderdiğimiz Azerbaycanlı scout koyu yatan tapır ve onu da komandamıza koşuruq. Bununla belə qalmırıq, David Silvan da komandaya getirir ve orta xətti bərkidirik. Bütçemiz bitdikdən sonra ise inkişaf planlarını veririk ve sezonu simülyasiyaya göndəririk. Ancak çok təəssüflər olsun ki, grupta kalırıq. ASBFL-də ise hiçbir şey değişilmez kalır ve Qarabağ birinci yeri tamamlayır. Azerbaycan kuboku üzrə yarışda finalda Araz Naxçıvanla karşılaşırıq. Araz Naxçıvanı Bakı Olimpiya Stadionunda udaraq 2-1 hesabı ilə kuboku qaldırırıq. Kubok geldi Lənkərana. Videonun uzun formatı YouTube'da yayındadır. Gedib izləyə bilərsiniz. Bəs.